Dinle Azerbaycan, ay sana kurban canım. Ben danışım nihayet, hakikat ki hakikat. Fizuli rayonundan, evvelinden sonundan. Aşağı yanıvetten, diyim dogma bıçaktan. Kendi şehitlerimden, diyim yiğitlerimden. Kendi mert oğlanları, soğuktu kahramanları. Çeksem de gem keder, yazmışam ben bir kader. Şehitler ölmez etmez, vətən ölmez etmez. Ötəm medandan deyim, evvel atandan deyim. Qab yələşmər idi, bici dildinər idi. 92-ci ildə, ayızadlı fəsildə. Sıxdı getdi hərbiyə, o qızın müharbiyə. Döyüş yerinə çatdı, özünü dardaşa attı. Feylah gündü düşmən, nə bilsin o erməni. Bunlara qurudur tələ, sonra nə oldu hələ. Yunanlar kəndində, həsrət vardı qəlbində. Atam dil tap ordadı, batalyon da ordadı. Qəfil vinə partladı, dağ dərələr çatladı. Sanki lırım çaxırdı, qan su yerinə axırdı. Atam da şəhid oldu, ömrüm onunla sondu. Şəhid xəbər gəldi, qəmi kədər gəldi. Doğma oba elimizə, kədər düşdü evimizə. Yazın anam ağlayırdı, ürəyini dağlayırdı. Nə olar ağlama ana, qoyma məni yana yana. Mən səbaraca uşardım, tazə yanan çırardım. Heç nəyi qanmıyırdım, bir şeyi almıyırdım. Çünki atam yox idi, qəlbi dişən oxuyur. Allah rəhmət eyləsin, yerini cənnət eyləsin.